Hoş gördük değerli izleyiciler. Bugün bize bir maraqlı müraciət olub. İzleyici müraciətidir ve bu müraciəti bir neçə saat ərzində araşdıqdan sonra maraqlı nəticələr əldə etdiyim üçün belə qərara gəldim ki, bu məlumatı sizinlə də paylaşım. Bilirsiniz ki, bizim açıq nömrələrimiz vardı və izleyicilərlə daim əlaqədə oluruq. Bizə ünvanlanan suallar, mövzular və onlar istiqamətində araşdırmalar aparıb istimailəşdiririk. Bu sosial şəbəkələrdə yəqin rastınıza çıxır. Arıçı Vidadi deyilən bir şəxs var. Geniş şəkildə öz bal təsərrüfatını reklam elətdir. Hətta bir sıra böyük səhifələr də o adamı reklam edir. Normaldır. Yəni yerli sahibkarlığa inkişafla dəstək lazımdır. Hətta bu komissiya qaydasında da ola bilər. Amma sözümüz nəyədir? Mənə zəng edən adam bildirdi ki, bu adamın reklamından və təqdimatından belə görünür ki, bu bir deməli mövsüm ərzində bir neçə ton bal satır. O cümlədən bu il ərzində. Amma qeyd etdi ki, siz araşdırın görün bu illəri arıçılıq təsərrüfatlarının vəziyyəti necə olub. Mən doğrudan da araşdırdım. Məsələn, ölkəmizin dilbər bir güşəsi olan Kəlbəcərdə arıçılıq həmişə yüksək inkişaf edibdir. Dedilər ki, çox zəif olub. Demək olar ki, bal olmayıbdır. Bu da Respublikada düşən yağıntıların sayının bu il ərzində həddindən artıq çox olması ilə bağlıdır. Yəni, yağışlı havalar olanda bal zəif olur. Bunu hamı bilir. Onda belə nəticə gəlirsə, əgər Kəlbəcərdə ümumiyyətlə bal yoxdursa bu il, Astarada necə ola bilər ki, bal olsun? Ümumiyyətlə o sahəni bilən adamlar qeyd edirlər ki, bu il bütün Azərbaycan boyu bal çox az olub. Həddindən artıq. Demək olar ki, yox səviyyəsindədir. Onda isə bu arıçı Vidadi, təbii ki, jurnalistlər onu yəqin ki, o reklam edənlər bilmir ki, onun keyfiyyəti necədir. Bu neçə ton balı hardan alır? Bu həqiqi baldırmı, yoxsa peçokdur? Şəkər tozudur, onun da hazırlığı adam. Mən istərdim ki, bu məsələni Qida Təhlükəsizliyi Agentliyi ciddi araşdırsın. Ola bilər ki, Qida Təhlükəsizliyi Agentliyi də bu adamlarla, belə adamlarla yəni əl bir fəaliyyət göstərirlər. Ona görə də bu tam şəffaf olması üçün bunu jurnalistlərin məhz iştirakı ilə onların laborator analizləri keçirməlidir. Özü də məhz həmin o yeşiklərin başında. Çünki birisinin təmiz bal adı ilə geniş reklam edib insanların aldadılması yol verilməzdir. Tək bu deyil, ümumiyyətlə saxtakarlığı tək bu vidayə edəmir. Çox adam belə fırıldaqlarla məşğuldur və reklamla onu üst basır eləmək istəyir. Ola bilər o gətirə bir kilo adam alsın qalan balı verər ki, mənə alapar analiz elə. Yox. Yerindəcə və açıqlama versin görək, bu illəri həqiqətən əgər Kəlbəcərdə digər yerdə bal yoxsa bu tonla da balı hardan alır? Təşəkkür edirəm.